Azərbaycan bayrağının rəngi sosial mühitin, elə Türk dünyasının inkişaf kodudur. Və o dövrün təsəvvür edin ki, ölkədə cəmi 2 milyona qədər əhali var idi. Məmməd Əmin Rəsulzadə və onun ətrafındakılar, Cəlil Məhkulzadə, o dövrün adamları. Onlar hamısı Molla Məktəbini qurtarmışdılar. Orada İslam amili də var idi. Quran-ı Kərim həqiqətən çox zəngin bir kitab. Amma biz hələ 14 əsrdir onun potensialının açılmağı sahəsində bir işlər aparmadıq. Gənclərimizin beynini elə inkişaf elətdirə bilsək ki, həmin o potensialı hərəkətə gətirsin. İnanıram ki, biz Yaponlardan da xeyli qabaqda ola bilərik. Azərbaycanda 80% ailədə gərginlik var indi. Deməli, biz həyəcan təbili çalıb tez məsələnin həllinə çalışmalıyıq. Bizim bucağı izləyirsiniz. Bu dəfəki qonağımız sosioloq, şair və eyni zamanda professor Əhməd Qəşəmoğludur. Biz onunla bu dəfə həm sərbəst söhbət eləyəcəyik, bir növ dərdləşəcəyik, həm də cəmiyyətin sosioloji balansı, yaxud da disbalansını müzakirə çıxardacaq. Görəsən, Azərbaycan cəmiyyətinin sosioloji problemləri hardan qaynaqlanır, necə daha yaxşı inkişaf edə bilərik, ümumiyyətlə, bu problemlərin aradan qaldırılması üçün nələr eləmək lazımdır və s. Bu yarım saatlik söhbətimiz, ümidvaram, hər birimizə maraqlı olacaq. Əhməd bəy, necəsiz? Salam, təşəkkür edirəm, yaxşıyam. Əhməd bəy, indi qədər yəqin bir xeyli müsahibə vermişsiniz də bir 30 dəfə, 40 dəfə bəlkə də olacaq. Yüzlərlə. Yüzlərlə, hətta. Bu müsahibələrimizdə bizim jurnalistlərdən narazılığınız nə olubmuş? Yox, əksinə, mən hər dəfə jurnalistlərdən axırda soruşuram ki, deyirəm, bu mənim üçün indi bir müsahibələrdən biridir, bu sizin işinizdir. Mən sizin işinizi yaratdım, yoxsa yox. Yox, yəni ki, doğrudan mənim diqqətim qalır ki, axı bu jurnalistin bunun fəaliyyətidir də. Bundan sonra çalışıram hər zaman onlara əlimdən gələn qədər dəstək olum, kömək olum, yaxşı olsun. Birisi niyə soruşdum? Çünki sosioloqların, jurnalistlərin bir ortaq nöqtəsi var. Eyni zamanda bu cəmiyyətin alt qatını da dəyərləndirirsiniz. Məsələn, onun psixoloji durumunu, beynini, düşüncə tərzini və s. Yəni, Azərbaycan xalqının topluca desək, sosioloji portreti necədir sizcə? Yəni, siz onu necə təsvir edirsiniz? Mənə bu maraqlı oldu. Mən sizə deyim, çox şükür ki, bizim xalqın, mən bunu gəlişi gözəl, özdə mənim o bir müsahibələrimlə tanışdınız, pafoslu danışmaqdan zəhləm gedir. Bizim xalqın böyük potensialı var. O potensial sanki biraz kölgədədir. Bax, belə bir portret siz fikirləşin. Bu xalq elə belə xalq deyilir. Bu xalq nizami kimi Dahini, Nəsrəddin Tusi kimi, orta əsrlərdə bizim bir yüzlərcə çox böyük insanlarımız yetişmişdi və tarixin inkişafına yön verən insanlar. Sührəverdi kimi çox dahi bir filosofumuz olub. Yəni, bu xalqın potensialı çoxdur, amma elə bil ki, bu xalq hər dəfə imkan olmur, o potensialı üzə çıxsın. Mənim Naxçıvan Lalələr adında bir şeirim var. Belə idi ki, demək, Naxçıvanda gedib gələnlər bilir ki, oranın həmişə dağları çılpaq olur. Amma bir dəfə iş elə gətdi ki, Naxçıvana şıdırğı bir 20 gün dalbadal yağış yağdı. May ayıydı, aprelə keçmişdi. Naxçıvanın bütün o çılpaq dağları belə sinəyə qədər qalxan çəmənlik qalxmışdı. Lalələr də bürümüşdü dağları. Deməli, dağların içində potensialı var idi. Şərait yarananda o potensial dərhal üzə çıxdı. Mən öz xalqımın, bax, indiki o portretini belə deyərdim ki, bax, o hələ imkan tapmayan, üzə çıxmağa imkan axtaran, potensialı olan gözəl bir belə xalqdır bizim xalq. Onda mən sualı bir qədər də genişləndirəm, çünki maraqlı detallı deyirsiniz ki, Azərbaycanda cəmiyyətin ya da cəmiyyətin böyük bir kesiminin potensialı var, sadəcə o potensialı üzə çıxmağına imkan yoxdur. Bizim kölgədə qalır. Onu kölgədə qoyan nədir? Yəni, nəyin kölgəsində qalır bu potensialı? Mən sizə deyim, burada bir neçə amil var. Heç vaxtı, elə sosioloq olaraq sizə deyirəm, səbəbi bir amildə axtarmaq düzgün deyil. Bu, təbii tarixi prosesdir, bir geopolitik bir vəziyyətimizin hesabına yaranan məsələdir.
yarımçıq insanların o birilərə maneçiliyi hesabınadır. Bax, bir çox şeylər. Mən məsələn, elə insanlarımızı tanıyıram ki, çox böyük potensialı var, yəni dünya səviyyəsində tanınan adamlardır. Heç siyasi cəhətdən də yox, başqa cəhətdən yox. Paxıl insanlar imkan vermir o qabağa keçsin. Yəni, paxıllıq da haradan əmələ gəlir? Yarımçıqlıqdan. Məsələn, mən uzun müddət Moskvada çalışmışam. Yəni, o vaxt SSR-in ən belə yüksək səviyyəlinin üstündə çalışmışam. Məsələn, orada mən görürdüm ki, o tanınmış alimlərdə paxıllıqçısı yoxdur. Amma deyək ki, Azərbaycanda təkcə elm sahəsində yox, istər ədəbiyyat sahəsində, istər incəsənət, musiqi sahəsində. Təəssüf ki, bir neçə yarımçıq adamlarımız da o şərait yaradır. Amma bir neçə yoxsa daha çox yarımçıq. Amma yenə deyirəm, o əsas amil o deyil axı. Siyasi şəraitin də rolu var, iqtisadi şəraitin də rolu var. Yəni, heç vaxtı səbəbi, yəni bir, bəzən elə jurnalist dostlarım da mənə deyir ki, Əhməd müəllim, bunun səbəbi nədir? Səbəb bir olmur, səbəb çox olur. O çox indi əsas odur ki, belə də bu vaxta düşdü. Mən şey, indi üzr istəyirəm, şeirlərdən belə misal deyəndə biraz pis çıxmasın. Dərhal da mən həm də şairim də. Mənim məsələn belə bir şeirlərimin birində bir elə misra var. Bu dövrandan incimənəm, bizə də beləsi düşdü. İndi belə dövran düşübdü ki, burada o deməli hələ üzə çıxmağa imkanı olmayan böyük potensialımız hələ var. Ona görə də adam biraz belə optimist baxır ki, inşallah bu şərait yaranacaq, dərhal bu olacaq. Bunu demək, misalını mən həmişə öz tələblərimə də tez-tez deyirəm. İkinci Dünya Müharibəsindən sonra bilirsiniz ki, Yaponiyada çox ağır bir vəziyyət alındı. Onda çox fikirləşdilər ki, bizim nəyimiz var, faydalı qazıntımız yox. Bombalar düşdü belə, indi Yaponiya neynəsin? Təsəvvür üçün 45-ci ildə Yaponiya çox belə ən bədbəxt bir günə qalmışdı. O vaxt fikirləşdilər ki, bizim ən böyük potensialımız bir qədim, zəngin Yapon mədəniyyətidir. Bir də gənclərimizin beynidir. Biz gənclərimizin beynini nədir inkişaf elətdirək ki, qədim, zəngin Yapon mədəniyyətinin potensialını üzə qoysun. Bax, həmin model Azərbaycan üçündür. Azərbaycanda çox qədim, zəngin mədəniyyəti var. Bax, belə baxın, Azərbaycan deyəndə elə bir təkcə biz bunu deyəmiriz. Lab o qədim türk mədəniyyəti, İslam mədəniyyəti və bunların hər birinin çox böyük potensialı var. Və biz bugünkü o deyək ki, o lay ki var, dedim belə sakit, gənclərimizin beynini elə inkişaf elətdirə bilsək ki, həmin o potensialı hərəkətə gətirsin. İnanıram ki, mən biz Yaponlardan da xeyli qabaqda ola bilərik. Çünki bizim potensialımız və bizim imkanlarımız Yaponlarınkindən çox az deyil. Məsələ budur ki, Yaponlarda 45-ci ildə Xirasima və Nagasaki atom bombası atılandan sonra orada böyük bir faciə yaşandı. Yüz minlərlə insan vəfat elədi. Onlar deyirəm, Məhməd də ona ümumiləşdirdi. Yəni, ümumi dedim. Azərbaycanda özü bu konkret baş verir. Məsələn, belə bir faciə şükürlər olsun yaşanmıyor. Amma götürəndə elə Rus istilasına da məruz qalmışıq, Fars istilasına da. Və bütün bu faciələr bizdə heç olmasa bir balaca dirçəlişə meyilli bir qığılcım yarada bilərdi. Məsələn, fikirləşərdik ki, bir də belə bir şey yaşamayaq da, bir də bu cür. Xanlıqlar dövrünə dərs çıxara bilərdik. Amma biz, məsələn, yenə günə bu gündə baxırsan ki, məhlələr arasında belə bir qruplaşma var. Yer qəbəsdir. Nə bilim? Hələ millətçiliyə geçmirəm, çünki millətçiliyi götürəndə Azərbaycanda bir xeyli xalq yaşayır. Biz artıq xalqçı bir dövlətik. Amma niyəsə o qırıntı düşüncələr var. Bunun sosioloji toxumları hardan üzərir? Biz niyə belə xırda qruplaşmalara məyəlir? Bunun sosioloji toxumaları bir zardan gəlir. Biz nə türk mədəniyyətindən istifadə sahəsində, nə İslam mədəniyyətindən lazımı qədər faydalanmaq sahəsində imkan verilmədi, əksinə. Məsələn, deyək ki, İslamda daha çox, lap bu yaxın 19-cu əsrə qədər, 18, bu keçən əsrin ortalarına qədər, deyək ki, bu avamçılıq, cəhalət halları daha çox idi. Biz, məsələn, Quran-ı Kərim həqiqətən çox zəngin bir kitabdır, elmi, fəlsəfi gözündən baxanda. Amma biz hələ 14 əsrdir, onun potensialının açılmağı sahəsində bir işlər aparmadıq. Biz sadəcə olaraq ondan qorxduq onu bunu ki, o nə bilim, cəhalət formasında. Türkçülüyün özü, yəni yer üzündə türk mədəniyyətini
sadəcə elə belə türkçüyəm, türkçüyəm deyib tərifləmək lazım deyil. O mahiyyət hərdən gəlir. Türk mədəniyyəti formulasyonda yer üzündə. İnsanlar azıdır. Türk mədəniyyəti, türk o qəlbi daha çox təbiətlə təmasda formalaşır. Amma köçərlik və adam da azıdır. Bir odur ki, bax, bir də təbiətlə isti ölkələr idi, o meşə ilə, dəniz ilə təmasda formalaşırsan, bu türk energetikasını gücləndirdi. Bəzən deyirlər ki, türklər işıqdan yaranıb, bunu belə bədii bir sözdür. Amma indi həqiqətən böyük fikirləşəndə elə bir ki, adam azdır ətrafda, o adamlar o ətrafdakı mühitdən çox bəhrələnir. Məsələn, mən Kamçatkada olmuşam 82-ci ildə və çox marağım da vardı, maralçıların arasına da getmişdim. Mən orada müşahidə elədim bir sosiolog gözü ilə ki, bu cəmaatın çoxu okeyandan, maraldan bəhrələnir, xarakteri formalaşır. Bunlar heç çox başqa insanları görmür. Xarakterlərində də belə o vaxt mən çox maraqlı şeylər tapmışdım ki, məsələn, insanı birini bir dəfə incitmişdilər, o gedib heç kimə dərdin demirdi. Mən elə onu biraz izlədim, maraqlı oldu, gördüm bir maralın boynunu qucaqlayıb, hönkür-hönkürə maralı nəsə deyir. Bizim bizdə bir maralın boynunu qucaqlayan görsələr, elə zəng eləyirlər, psixiatriya xəstəsi. Yox, indi bu indi bir işdir. İndi, yəni, mən dəqiqət oraya yönəltmirəm indi burada marala. İndi bir vaxtlar təbiətdə adam az olanda, təbiət belə faktoru güclü olanda, bax, türk amili oradan başlayır, Mete xandan, Bilgi xandan, üzü bu yana ta indiyə qədər gəlir. Biz o potensialdan da yaxşı istifadə edəməmişik. Bir şey böyük nisbətdə, o potensialı unutmuşuq. O potensialı əlbəttə ki, bizim deməli, insanın o əsas fəaliyyətini formalaşdıran bir şey o yaranan ideyalardır. Biz onları unutduğumuza görə oradan gələn ideyalarımız da az olur. Bizim ideyalar biraz daha bir məişət qayğıları ilə zadından bağlı bir şeylər olur. Ona görə milli müstəqil dövlətin elə üstünlüyü ondadır ki, diqqətini oraya yönəltsin. Həmən o potensialı və İslamın öz mədəniyyəti. İndi biz bəziləri, bax, Azərbaycanda görün bir şey barədə mən danışmaq istəyirəm. Bizim dahi insanlarımız bir vaxtlar Azərbaycan bayrağının bu üç rənginə çox üstünlük verdilər də. Və Azərbaycan bayrağı, mən sizə bir şey deyim, Azərbaycan bayrağının rəngi bir sosial mühitin, elə türk dünyasının inkişaf kodudur. Bunu siz fikir verin. Bir, o Səlcuqların dövründə, Nizaminin vaxtında insanlarda həm türk mədəniyyətinə diqqət artıq olub, həm İslam mədəniyyətinə, həm də o vaxtki dövrün müasirliyinə də, o dövr, indi o Səlcuq istilalar dünyada olar və o üç faktor o vaxt birləşmişdi. Gördünüz, o vaxt böyük bir intibah oldu. Həmən bizim elələb Azərbaycanın özündə. Və ötən əsrin əvvəlində, 20-ci əsrin əvvəlində Azərbaycanda fikir verin. Bizim o Məmməd Əmin Rəsulzadə və onun ətrafındakılar, Cəlil Məhqulzadə, deyək ki, onun ətrafındakılar, o dövrün adamları. Onlar hamısı Molla Məktəbini qurtarmışdılar. Orada İslam amili də var idi. Və onlar hamısı o vaxtda türkçülük geniş artıq başlamışdı. Bu ərazilərdə yayılmağa, yəni türk bir təfəkkürü. O, neft nəzadla bağlıdır, müasirlik amilidir. Bu üç amil bir yerdə olanda 19-cu əsrin, 20-ci əsrin əvvəlində təsəvvür edin, gənc insanlar nə qədər dahiyanə işlər gördülər. Bu, xalq cümhuriyyətini yaratdılar. Bunlar elə gənc, indi biz belə hamısı baxırıq, axsaqqallar kimi, o gənc insanlar idi hamısı. Və o dövrün təsəvvür edin ki, ölkədə cəmi 2 milyona qədər əhali var idi. Cəlil Məhqulzadəsi var idi, Sabiri var idi, Hadisi var idi, Üzeyr Hacıbəylisi var idi. Üzübən təsəvvür edin ki, 10 milyon yaranmış. İndi gərək 5 dəfə çox ola. Görürsüz? İndi bax, ona görə mən deyirəm ki, o bayrağımızın əslinə qalsa rəngləri inkişaf kodudur, tərəqqi kodudur. Biz bax onu deyirsə, o potensialdan heç lazımı qədər istifadə eləmirik. Bax, o kodadan istifadə. Azərbaycanda bir də çalışırıq ki, məsələn, biri desin ki, türklər kimdir, biri desin ki, İslam kimdir, biri desin ki, bu müasirlik nədir, bu nədir, bu paltarı belə oldu, elə oldu. Əslən qalsa, indiki vaxtda o potensialdan yaxşı bəhrələnə bilsək, o çox böyük inkişaf kodudur. Bəlkə deyirəm, bu potensialdan bəhrəmənd olmağımıza əngəl olan hadisələrdən biri ilə bu Qarabağ müharibəsi idi. Ümumiyyətlə, bu məğlub düşüncə, məğlub
duygular insanları bəlkə ani olaraq təsir eləməsə də, uzun vədəli bir dövrdə mütləq xalqın düşüncəsinə təsir edir. Tam 30 ildir təxminən məğlub idi. Amma artıq qalib xalq. 88-ci 1988-ci ildən başlayaraq 35 il artıq bu hadisələr başlayıb. Mən demişəm bu işin bu işlərin içində olmuş. Xalqlar var da, məsələn, qalib xalq və məğlub xalq. Bu fərqləri belə deyim, çertiyor olmasa da cızaq verilmək istəyir. Məsələn, bunu mən istəyərdim izah edəsiniz ki, bu qalib xalq olmağın artıq fərqi necə olacaq? Necə fərqləndir? Birisi nətərdir? Belki təsiri olacaq, belki düzəlir. Yox, yox, olacaq. Amma burada yenə hər işi başlı başına buraxmaq olmaz. Yəni, qalibliyin biz ovqatından, belə arzu olunan şəkildə, məzmunlu şəkildə istifadə etsək, dediyim kimi, çox böyük yüksəlişimiz olacaq. Amma elə əlimizi qoyaq cibimizə ki, nə bilim, biz qalib gəldik, biz qalib gəldik. Bu ermənilərin elə özü bir müddət bu həmin gözümüzün qabağındadır da, eyfariyə qapıldılar və nə günə düşdülər. Və bunlar artıq Rusiyada rusların üstə qışqırırdı ki, biz olmasaydıq, siz heç kim ediriz. Yəni, artıq başlamışlar bütün dünyada, artıq Misir piramidaları bizim babalarımız yaradıb, qədər belə getdilər, çıxdılar. Hər kəs qalib olmaq gözəl ovqat yaradır. İstər hər bir yaradıcı adam bilir, ya yazıcı da, elə jurnalist də, alim də bilir ki, ovqat yaxşı olanda sanki onun potensialı güclənir. Və elə ki, ovqat pis olanda, o adam sanki yorğun olur, yalnız düşünmək istəmir. Mən indi bu hadisələrin içərisində olmuşam 88-ci ildən. Doğrudan da ortada əhalidə çox böyük ruh düşkünlüyü yarandı və ruh düşkünlüyü yarananda da indiki vaxtda çox belə bir diqqət verilməsi məsələ var. Düşmən tərəf, Azərbaycanda marağı olan tərəf, Azərbaycanın tərəqqisini istəməyən tərəf bundan istifadə edərək öz sosial, siyasi texnologiyalarını həyata salır. Məsələn, uzun müddət Azərbaycanda belə bir geniş söz yayılmışdı. İki dəfə də televiziya verilişində mən onu həmin bu indi deyəcəyim fikri eşitdim. Verilişdə mən orada əməlli başlı ciddi ehtiraz elədim. Deyil, bu xalqdan heç nə çıxmaz. Elə 100 il bundan qabaq nə cürdə eləydi. Bu düşmən texnologiyasıdır. Biz ruhdan düşəndə ətrafda da bu texnologiyanı hərəkətə gətirirlər, sağırlar ki, əhali biraz da özü haqqında və sonra başlayırıq ən məşhur adamlarımızı, ən görkəmli adamlarımızın hamısını tənqid eləməyə. Bu tənqid eləmək özü də bir texnologiyadır. Mən indi o texnologiyalar sahəsində təcrübəsi olan adamamda bu texnologiyaları sağırlar ki, misal üçün, bunun həmin dini qurumların marağı olur o texnologiyanı salmağa, həm də bir siyasi Azərbaycanı istəməyən qüvvələri. Çünki gənc, məsələn, sizin kimi gənclər elə ki, Allah etməsin, ruhdan saldın ki, bu xalqın heç kimi yoxdur, böyürdən biri çıxır ki, hətə sizdə heç kimi yoxdur ki, bizim filan kəs var, gəlin, gəlin onun ətrafında birləşək. Arada əzili sindromu oradan qalır. Hədə, əlbəttə ki. Yaltaqlanma, o millətin dalınca, bu millətin dalınca, bu özü bir çoxdanla işlənilən bir texnologiyadır. Millət elə ki, bir qədər ruh düşkünü yarandı, onu gücləndirmək üçün belə bir texnologiyanı da hərəkətə gətirdilər ki, hər şey 100 il bundan qabaq elə Molla Nəsrəddin jurnalında nəcə yazılmışdı elə o gündə, ondan yaxşı. Ben iki dəfə mən televiziyada verilişdə bunun üstündə mübahisə salmışam, bizim az çox tanınan ziyalılarımızın ağzından çıxıb bu söz ki, bu xalq düzəlməz. Bu xalq nə düzəlmir? Bu xalqın həqiqətən həmin ziyalıları tənqid edirlər də bəs. Çünki bizim üzdə olanlarımızın özü belə cəmiyyəti və milləti bəzən xalqı ümumiləşdirərək tənqid edirlər. Amma indi bir işdə, Cengiz bəy, o texnologiyanı quranlar elə qurur ki, elə bir neçə belə ziyalıları əvvələ bəlkə inandırırlar, ya nə təhər edirlər, istifadə edirlər. Amma hər halda bunu başa düşənlər də var da, mən sizə deyim, yenə də belə pafosuna xalqımızı tərifləmək yox, bizim xalqımızın çox böyük potensialı var. O dediyim, o Naxçıvan lalələrini mən elə belə yazmamışam o şeiri, o simbolik olaraq o lalələrə sorulunu. Bu elə ümumiyyətlə bizim xalqın öz potensialına həsr olunmuş bir şeirdir ki, bax, mümbit şərait yaranan kimi biz öz o tarih, Yaponlar kimi mədəniyyətimizi hərəkətə gətirsək, dünyanın biz çox böyük və biz elə son vaxtlarda Sovetin yumruğu başımızda ola-ola biz kimləri yetirdik? Biz yetirdik Yusif Məmmədəliyevi, biz yetirdik elə Üzeyir Hacıbəyli Sovet vaxtında kifayət qədər böyük bizim xidmətlər oldu. Başqa alimlərimiz yetişdi. Ola belə getdi, məsələn, Zadə yetişdi. İndi bizim, indi sizin tanımadıqlarınız, mənim bir
neçəsi ilə yaxın tanış oldum. Çox böyük potensiallı alimlərimiz də var. Bizim indi ehtiyac var ki, biz edirik ki, o potensial hərəkətə gəlsin. Biz də dağınıq şəkildədir. Bu istiqamətdə bəli çox işlərə ehtiyacımız var. Amma bayağı ziyalılardan danışdınız da. Məsələn, Azərbaycanın ziyalıları təbii hamısına aid deyil. Böyük nisbətdə çıxırlar məsələn efirə, başlayırlar cəmiyyəti tənqid eləməyə, yıxıb sürməyə. Ümumiyyətlə biz bu lap əvvələ qayasaq Mirzə Cəlildən, biraz əvvəl isə Axundzadədən bu yana əksər yazıçılarımızın, şairlərimizin cəmiyyəti sərt tənqid elədiyini görmüşük. Bəlkə elə buna görə cəmiyyət də onları qınamağa başlayır. Mən sizə deyim ki, mən onlara həmişə dostcasına da, tanıdıqlarıma, tanımadıqlarıma da o cür fəaliyyəti mən heç vaxtı yəni üstünlük verməmişəm və sizə deyim ki, mənim yaradıcılığımda da indi xeyli mənim də bədii yaradıcılığım var. Bir elə sətir də tapa bilməzsiniz. Mən onun tərəfdarı deyiləm. Mən sizə deyim ki, bu adətən bu ənənələr hələ lap qədimdən Sokratdan gəlir. Sokrat o vaxtı çox deyirdi bu barədə ki, bir xalqı inkişaf elətdirmək üçün eyni zamanda özünü özünə tənqid elətdirmək bir xətti var. Amma bu məsələlərin bir həddi var. Həddini keçəndə bu çox ziyanlıdır. Bu xalqı öz gözündən salmaq olmaz. Bilirsiniz nə tərdir? İndi mən eyni zamanda dediyinizdə sosioloqam, psixoloqam. Körpə bir uşaq ağlayırsa, o bir vəziyyətə düşübsə, onu gəlib bir az da sən heç kimsən demək olmaz. Və mənim tələbələrimə rast gəlsəz, görəcəksiniz. Mən tələbələrimin heç birini aşağılamıram heç vaxtı. Çünki mənim qarşımdakı bu tələbə Azərbaycan gəncidir. Mən bunu biraz aşağılayanda, bunu biraz da sındıra bilərəm. Hansı ki, 44 günlük müharibədə o auditoriyalarda tənqid olunmuş tələbələr nə qədər getdilər, böyük Şuşanı aldılar. Heç bir şey yaramırsan deyən müəllim. İndi siz təsəvvür edin. Mənim hər zaman ürək ağrısı ilə dediyim bir məsələ var. Təhsil sistemimizdə bu problem çox ciddidir. Görün, bab, indi sizlər, sizə də bunu deyirəm. Bir sinifdə bir 30-35 şagird olur, düzdür. Bunun çox olsa bir 6-7-si riyaziyyatı yaxşı mənimsəyir. Ümumən bir 10-12-si yaxşı oxuyur da. Təsəvvür edin, yerdə qalanını 11 il biz danlayırıq. Təsəvvür edirsiniz, bu nə deməkdir? Bir gənci, cavan oğlanı gəlib 70 yaşındadır. Artıq bu sinifdə əş sinifə qarşı biz özünü belə onun diqqətində olmaq istəyir. Qız oğlanın, oğlan qızın. Biz də bunları o yaşında möhkəm danlayırıq ki, səndən, sən nəsən, belə formalaşdığı bir dövrdə biz buna deyirik, sən heç kimsən. Belə müəllimlər çox ziyan verirlər. Baxın, burada bir şey var, yəni biz yeniyetmə və gənci ərəfələrlə danışırıq. Amma dediyiniz məqam müharibə ərəfəsində qazi olmuş iqidlərimizin bu bağlı. Çünki onların da cəmiyyətə yenidən ehtiyacası önəmlidir. Onlar çünki bəzi travmalar alırlar, bəzilərinin gözləntiləri artır, kimsə agresivləşir. Onları cəmiyyətə necə qazanırlar? Yenidən onları necə qazanırlar? Azərbaycanda, bu dəqiqə belə məsuliyyətlə deyirəm, ən mühüm problemlərdən biri sosial problemlərin, sosial proseslərin arzu olunan şəkildə həll olunması, idarə olunması əsində elmin imkanlarından istifadə etmək təcrübəsi olmamasıdır, aşağı olmasıdır. Yəni, biz problemdən danışırıq. Məsələn, elə qazilərimizdən danışaq və yaxud elə bir ayrı problem, təhsil problemi və yaxud ailə indi bilirsiniz də 100 nikaha 40-a qədər boşanma düşür. Bir gündə 60 boşanma hadisəsi baş verir. Bunlardan danışırıq. O məmurlara, ona məsul adamlara mən deyəndə ki, ay valla 200 ildir artıq Avropadan, Saint-Simon'dan, Fransa'dan üzü bu yana elm sahələri formalaşıb, elmin köməyi ilə bu məsələləri həll eləmək lazımdır. Cəmiyyət günü-gündən mürəkkəbləşirsə, artıq fəhminə problem həll olmaz. Həmən o qazilərimizin özünü, mən elə müharibə qurtaracaq müsahibə vermişdim, demişdim ki, bu qazilərimizə münasibət tamamilə fərqli şəkildə olmalıdır. Çünki o həm humanist baxımdan, o qazinin özünə, həm elə bir borcumuz baxımdan biz onların qarşısında borçluyuq. Həm də o biri tərəfdən axı o qaziyə münasibəti görüb, bu birisi gəncdə vətənə qarşı münasibət formalaşır. Ona görə o məsələlərə çox ilmi, psixoloji yönlən həll eləmək lazımdır. Kiminsə fəhmi ilə, kiminsə belə bir sözü ilə yox. O sahələrdə isə ciddi düşünülmüş fəaliyyət proqramları lazımdır. O məsələlər bizdə zəifdir. Əhməd bəy, bu ailələrdə
Dediyiniz o təsir məsələsi var. Qazilər, misal üçün, bu ona baxır, o buna baxır, münasibətdən təsirlənir. Bənzər şey bəlkə ailələrdə deyil olur. Çünki bu boşanma halları son illərin ən yüksək göstəricisidir. Yəni, sizə bir məsələ deyim də. Mənim o təqdim etdiyim ahəngyol elmi var. İndi o Allah'a şükür beynəlxalq səviyyədə də yayılır. O ahəngyol elmində çox ciddi bunun dəqiq cavabları var. Hər bir insanın fəaliyyətinin, davranışının formalaşmasında 4 amil mühüm rol oynayır. Biri insanın öz fitrətidir, öz o psixoloji, mənəvi xüsusiyyətləridir. İkincisi mühitdir, üçüncü aldığı informasiya, dördüncü üstünlük verdiyi dəyərlər. Ailədə indi bax belə bir vəziyyətin yaranmasında bu 4 amili təhlil edəndə çox şey üzə çıxır. Amma mənim ürəyimi yandıran nədir? Biz bir 10 ildir ailələrdə boşanmanın artması var idi. 14-cü ildən də düz 2014-cü ildən başlayaraq sürətlə artır boşanmalar. Tez-tez danışırıq. Amma bu sahədə vacib işlər var. Biraz bundan qabaq deyirdim, elmin imkanından istifadə etmək və özünüz fikirləşin. Əgər biz istəyiriksə ki, bu boşanmaların qarşısını alaq və istəyirik deyəndə hökmən istəməliyik. Çünki ailədə olan problem görün nə deməkdir. Bu iki adamın boşanması deyil, gedib biri deyər mən onu bir ailəsində quracağım. O gedib bir ayrı adamdan gözəl ailə qura bilər. Bəs uşaq? 40% ailədə boşanma varsa, bu qədər də gərginlik var. Başqa ailədə gedib. Azərbaycanda 80% ailədə gərginlik var indi. Və orada nə olur? Yeni nəsil böyüyür. Mənim yeni nəslim o 40 gərgin olan ailədə böyüyür. O ailə amilin heç nə o rolu heç kim oynaya bilməz ki. Deməli, biz həyəcan təbili çalıb tez məsələnin həllinə çalışmalıyıq. Məsələnin həllinə çalışmaq üçün də həmən elmin imkanından istifadə etmək lazımdır. Bax, indi ağıllı bir gəncimiz siz deyin, bax. Biz o məsələni həll etmək istəyiriksə, bir, boşananlar arasında sosioloji sorğu keçirməliyik. Ki, bala, bə, siz niyə boşandınız, niyə? Amma savadlı sorğuya, yoxsa kiminsə bacı oğlusuna biraz qrant pulu verək, gəlsin, sorğu keçirsin, yox. Həqiqi, ciddi sorğu. O, boşananların ailə, valideynlər arasında sorğu keçirmək lazımdır ki, sizin uşaqlar niyə boşandı? O, boşanmaya baxan məhkəmələr arasında sorğu keçirmək lazımdır ki, bunlar niyə boşanır? Onda ortada aydın olacaq ki, bu boşanmalar indiki vaxtda niyə baş verir? Ondan sonra biz bir fəaliyyət proqramı hazırlamalıyıq. O fəaliyyət proqramında aydın görsənməlidir ki, qanunverici orqanları hansı işlərə görsə daha yaxşı olar, sosial müdafiə baxımından hansı işlər üzə çıxacaq da bunun ən çox amillər nədəndir. Valideynlər nə cür mariflənmək işə getməlidir, televiziyada nə cür hansı işlər getsə daha işin xeyrin olar. Biz bunları etmədən, fəhmlə deyirik ki, yaxşı deyil boşanmağa, ayıbdır boşanmağa. Bundan iş düzəlməzə cəmiyyət günü-gündən mürəkkəbləşirsə, günü-gündən həssaslaşırsa, artıq bu tələb eləyir ki, elmi metoddan bəhrələn. Maddi durumla bağlı olmaz bu? İndi bir iş var da, dediyiniz kimi, maddi durum da amillərdən biridir. Mən indi aydınlaşdırmalıyam da, maddi durumdan asılı olsa, onda imkanlı ailələr boşanmaz. Amma onlar da boşanmaya çox, bəlkə də onlar da daha çoxdur. Çünki mən böyünləri bir toya dəvət edirlər, gedirən toya. 2 aydan sonra valideynə rast gəlirəm ki, uşaqlar və gənclər necədir? Ah, çəkil deyir, məllim, bizimki alınmadı. Laf belə imkanlı ailədir, hər cür. Ona görə bu amil təkcə iqtisadi amillər, yəni nə desə yox, elm olmadan biz sizlə fəhm eləyə bilərik. Siz iqtisadi deyəcəksiniz, mən indi bir hipoteza, bir ayrı şey deyəcəyəm. Bu, mən dediyim o təhlillər olmasa bu, demək olmaz. Deməli, heç bir təhlil filan yoxdur. Hamı tənqid eləyir ki, hamı həyəcan keçirir ki, boşanma çoxalır. Mənə nə qorxudur? Mənim öz tələbələrim, bu dəqiqə mən universitet müəllimiyim da dərs deyirəm. Qarşımda, demək, iki universitetdə dərs deyirəm, 200-ə qədər tələbəm var. Bu da gənclərdə, bunları da gözləyir də o boşanma prosesi. Mənim ölkəmdə baş verir də, bu Kanadada deyil, İtaliyada deyil, mənim ölkəmdədir. Mən əlimdən gələni çalışıram ki, bir dediyim valideyn kimi, bir baba kimi, ən azı öz dərs dediyim tələbələri bu sahədə marifləndirəyim, onlar ətrafda bir işlər görsün, sosial işçilərdir. Bu sahədə, yəni Əhməd bir haradasa fəhminən, çabalamaqdan bir iş görməməlidir. Bu sahədə ciddi işlər görülməlidir. Geniş görməlidir bu iş sizcə? Hansı strukturlar görməlidir? Valla, bu işə daha çox o sosial problemlərin, humanitar problemlərin həllinə məsul olan qurumlar
Onlara da desin, deyəcək, valla biz elə gedəcəyiniz məşğul olun. Əvvəl Əhalinin Sosial Müdafiəsi Nazirliyində. O da hamısı, bax, Gənclər Nazirliyində, Mədəniyyət Nazirliyində, Təhsil Nazirliyində. Təhsil Nazirliyində məncə burada. Əlbəttə ki, yox. Bəs 11 il biz o gənclərdə ailə haqqında, ailə dəyərləri haqqında biz ətraflı bir məlumat yaratmalıyıq. Biz elə belə sadə biz gənci göndərmirik, ora riyaziyyat öyrənsin, fizika öyrənsin. Bu gənci biz həm də vətəndaş kimi hazırlamalıyıq. Bu bir gələcəkdə Azərbaycanın bir xoşbaxt bir insanı olmaq üçün bir biliklər verməliyik biz ona, sağlam insan olmaq üçün. Amma biz də birdən nə bilim, o ölkənin təcrübəsini istifadə edək, bu ölkənin ölkədə təhsil sistemi xalqın tərəqqisinə xidmət eləməlidir. Birinci şərt budur. Tərəqqi də nə vaxt baş verir ölkədə? O vaxt baş verir ki, əhalinin fiziki sağlamlığı get-gedə yaxşılaşır, mənəvi zənginliyi get-gedə artır, əhalidə əməyə yaradıcı münasibət tələbatı artır. Bu üçü olanda ölkədə tərəqqi baş verir. Təhsil sistemi də elə olmalıdır ki, o istiqamətdə həm öz getirdikləri gənclərin fiziki sağlamlığına, mənəvi zənginliyinə, əməyə münasibətinə daha çox onları meyilləndirsin. Həm də ki, həmin kadrlar ölkədə bu problemləri həll eləsin. Bundan bağlı mən milli təhsil konsepsiyası da hazırlamışam, təqdimatı da olub. Amma elə əhəmiyyət verən olmadı. Heç sanki, hamı deyir ki, milli təhsil konsepsiyası olmalıdır. Mən hazırladım. Böyük də bir təqdimatı keçdi, hamı da alqışladı, dusurdu, eliyyatdan çıxdı. Ya, məsələ budur, mənim o səlahiyyətim yoxdur ona hərəkətə gedir. Mənim borcum, üstümə düşən yəni borc bir sosioloq olaraq bu işdə yəni elmi o tərəfidir, təşkilatı tərəfidir deyək ki, deyilir. Yəni, bu sadəcə mən demək istəmirəm, mənim kimi yüzlərlə ziyalılarımız var ki, onların potensialını birləşdirib bu istiqamətdə işlər görməyə ehtiyac var. Yəni, bu qalazları gecətmək üçün yetərincə yağış yağır. Hə, ona görə də o yağışın yağması üçün bizim ölkəmizdə bir qisim işlər, deyək, Allah canların sağ eləsin, hərbiçilərimiz çox möhtəşəm işlər gördü. Deyək ki, indi bu belə şey olmasın, doğrudan da ölkə rəhbərdir bu sahədə indi hamının diqqətini, hamının məhəbbətini qazanan fəaliyyət oldu. Amma bu demək deyil ki, biz elə belə oturub baxmalıyıq ki, afərin, qələbə qazandıq, oldu belə. Burada müəllimin də öhdəsinə işlər düşür. Burada istər belə, istənilən Ağsaqqal Ağbirçəyin üstü var idi bizdə ki, Ağsaqqalın Ağbirçəyin borcudur gənclərə kömək etsin. Amma bax, bu məsələlərə ilə bağlı xeyli görəcəyimiz işlər var. Təşəkkür edirik, Əhməd bəy. Yəni, məncə yarım saat ərzində istənilən mövzuyyat oxuna bildik. Düzdür, vaxt məhdudiyyətimiz var, çünki mövzular genişdir. Amma ümid edirik ki, biz Əhməd bəy Ağaoğlunun Xoşbəxt İnsanlar Ölkəsində adı verdiyi o ölkədə yaşaya biləcəyinə bax. Sən azından ona görə ki, biz artıq xəbər edirik. Əhməd Ağaoğlu, Allah rəhmət eləsin, bizim çox böyük təbii tarixi şəxsiyyətimizdir. Əhməd Qəşəmoğlu da deyir ki, o potensial var. Belə dedin, yəni, belə deyim, vurğunu oraya dedin ki, o oğlunun bir... İndi o potensial var, amma o dediyim kimi də bizim indi tarixi bir dövrdür ki, o potensialın üzə çıxmağına şərait yaradan işlər görək. Yəni, bəlkə də o Əhmədlərin yazdığının bu Əhmədlər artıq gerçəyə çevirə bilər gələcək. İndi bu Əhmədin də ona Allah kömək olsun, gücü çatmasa, məndən sonraki Əhmədlər və Əhmədlər, Məmmədlər, Həsənlər, Hüseynlər, gənc nəslimiz, mənim ən bu dəqiqə ciddi məşğul olduğum məsələ yeni nəslin keyfiyyəti məsələsidir. Bir dəfə bax, istəsə söhbət edirik. Bu yeni nəslin elə nəsil yetirməliyik ki, o Yaponiya təcrübəsi göz qabağındadır. Ümid edək, bizdə də elə olacaq. Çox sağ olun. Ümid olam sizə. Sağ olun. Təşəkkürlər. Sağ olun.